İndi gəlmisiniz. Keçin oturun, yeməyə hazırdır. Nənə qurban, məktəbdən mi gəlmisən? Biz Gəncəlanda məktəbdən gəlib, öz yeməyimizi özümüz hazırlayırdıq. Ay ata, yenə bundan məktəbdən şikayət gəlib. Nə çarə qılaq biz buna? Ay bala, nə olub? Niyə müəllimlər səndən şikayət edir? Niyə dərslərini oxumursan? Mən gənc olanda müəllimlərim məni dünyalar qədər istəyirdi. Dərslərimi əla oxuyurdu. Uşaqlar, bugünkü dərsə kim hazırdır? Mahmud, qalx. Sən nə vaxt dərsə hazır olacaqsan? Deyir sənə çəkilən əziyyətə. Uşaqlar, ev tapşırığınız Azərbaycan dilindən ismin hallarıdır. Mahmud, mən sən nə vaxt bu sinifdə 2 ayaq üstə duran görəcəm?